Salam, əziz dostlar, axşamınız xeyir olsun. Bugün də bizim canlı bağlantımızın qonağı Bakı Uşaq və Gənclər Teatrının baş rejissoru, həm də tamaşaçıların Yuxu kimi serialından Firəngiz kimi tanıdıqları İlhamə Əhmədov olacaq. İlhamə xanıma mənim hörmətim sonsuzdur. Çox gözəl insandır, həm də çox gözəl xanımdır. Ondan əlavə həqiqətən də istiqanlı insandır. İlhamə xanımı çox istəyirəm. İlhamə xanım gəldi. Tofiq müəllimi salamlayıram. Demək olar ki, Bakı Uşaq və Gənclər Teatrının kollektivi üstünlük təşkil edir canlı bağlantımızda. İlhamə xanım, bir dəqiqə sizə mən istəyi yollayım. Ya istəyirsiniz, siz mənə yollayın istəyi. İlhamə xanım, siz mənə yollayın zəhmət olmasa. Salam xanım, salam. Salam əleyküm. Tofiq müəllim, salam, salam, gözəl insan. İlhamə xanıma istək yollamışam, hələ ki qəbul etməyib. İlhamə xanım, zəhmət olmasa istəyi qəbul edin, mən sizə istək yolladım. İlhamə xanım, salam əleyküm. Salam Əli, axşamın xeyir. Necəsən əzizim? Gözəl insan, mənim əzizim və həqiqətən də doğmam qədər əziz olan bir insan. Çox sağ ol əzizim Əli. Mən səni gördüm, çox şad oldum. Var olasan, necəsən? Yaxşıyam, çox sağ olun əzizim. Siz necəsiniz? Deməli, Çox bizim sağ ol əzizim. əzizim Arzu Sultan, Arzu xanımı yazıb ki, teatrın bədii rəhbəri, Pavlikelin, yəni indi hal-hazırda mən edə bilmirəm, üzürlü saysınlar. Adını salamlayıram Arzu əzizim. Salam, necəsən? Öpürəm səni. Bizim Yəni inşallah uşaqlarımız buradadır. sizin kollektiviniz bizim bugünkü canlı bağlantımızda üstünlüğü təşkil eləyir. Ne Maşallah. gözəl. Mənim kollektivimə eşq olsun. Çox istəyirəm. Bakı Uşaq və Gənclər Teatrının kollektivi var olsun. Çox gözəl kollektivim var. Ne yaxşı ki, mən o kollektivlə bir yerdə işləyirəm. Bəli. Başta intiqam müəllim olmaqla bizim direktorumuz gözəl insan, əvəzsiz insan. Mən ona çox təşəkkür edirəm. Var olsun. Bəli. İlhamə xanım, Acayip. həqiqətən sizin teatrınızın kollektivi elə bir insandır ki, orada direktor özünü heç vaxt rəhbər kimi aparmır. Heç. Orada rəhbər işçilər yeri gələndə səhnədə həm tamaşa oynaya bilər, həm bundan əlavə tamaşaya quruluş verə bilər. Yəni, Bəli. ümumiyyətlə, Bakı Uşaq və Gənclər Teatrının bu cür bir xüsusiyyəti var. Yəni, Bəli. orada iş düşdürülməyib. Orada hamı, necə deyərdilər, əsgərdir. Yəni, belə çıxır da. Yəni, tamaşaçıların qarşısında, yəni, ümumilikdə məsuliyyət daşıyır. Məsuliyyəti Bakı Uşaq Teatrının rəhbəri yox, digər işçilər də yəni, daşıyır və Bəli. hamı bir deyə vurur sonuçta. Bəli. Elədir. İntiqam müəllim bizim teatrın direktorudur.
rəhbəridir və üstəgəldə rejissor kimi bizim bir çox tamaşalarımızın, demək olar çox tamaşalarımızın quruluş veribdir. Və eyni zamanda aktyor kimi səhnədə oynayır. Çünki İntiqam müəllim eyni zamanda aktyordur Bəli. ixtisasca. Bəli, elə mən özüm rejissoram ixtisasca, amma aktyor kimi fəaliyyət göstərirəm. Və çox da xoş olur mənə. Mən İntiqam müəllimin quruluş verdiyi bir neçə tamaşada oynamışam. Mənə elə gəlir ki, heç də narazı qalmayıbdır. Bəli. Əlbəttə, sizin səmimi oyun tərziniz tamaşaçıların hər zaman zövqünü oxşuyor və biz bunu həm sizin səhnədəki fəaliyyətinizdə hiss etmişik, müşahidə etmişik. Həm də bunu təbii ki, zaman-zaman filmlərdə və seriallarda çəkildiyiniz obrazlar vasitəsilə çatdırmışsınız tamaşaçılara. İlhamə xanım, hal-hazırda təbii ki, bütün dünyada olduğu kimi Azərbaycanda da karantin yani dövrü elan olunur ve bu pandemiya döneminde ben bilirim ki bütün tiyatrlar, ülke tiyatrları kimi Bakı Uşaq ve Gənclər Tiyatrı da çok kızgın. Yani demek olar ki bu tiyatrlar hakkında tabii ki bütün tiyatrlar hakkında ve Bakı Uşaq ve Gənclər Tiyatrı hakkında da ve Leyla Hanım bizi izliyor. Leyla Hanım yetenekli sizin tiyatrın mətbuat katibi. Bəli. Bəli. Yetəndə onun əməyi Leyla xanım danılmaz. heç Yəni, olsun. bəli, çox gözəl çalışır. Əvəzsiz insandır. Leyla xanım əvəzsiz insandır. Teatrımızda onun əvəzi yoxdur. Çox sağ olsun. Leyla xanım demək olar ki, mətbuat xidmətindədir. Amma bir çox işlərimizi elə biz Leyla xanımın üzərinə atırıq və Leyla xanım çox gözəl döhdəsindən gəlir. Sağ olsun, var olsun. Bəli. Eyni zamanda Leyla xanımın yoldaşı Ceyhun müəllim bizim direktor müavinidir. Çox gözəl insandır və hər bir işimizə yarayır. Yəni ki, nə olsa çox düzgün vurguladınız ki, bizim teatrda hamı Bir nöqtəyə vurur. çalışır, bir nöqtəyə vurur, bəli. Yəni bizdə bu mənim işim deyil deyib əlimi çəkim qırağa yoxdur elə şey. Biz bir Bəli. aileyik ve bir noktaya da vururuz. Bəli. İlhami xanım, yəni Bakı Uşaq ve Gənclər Teatrı həm de həm online tamaşalar yəni nümayiş etdirdi və bundan da əlavə hələ biraz irəli gedərək balaca tamaşaçılar üçün nağıl yəni onlar Bizim çox güzel nağıllarımız. bir video rolikler alınmıştı ve Mehman Bey de salamıyla Mehman Bey'e hürmetim Mehman sonsuzdur. salam əzizim, eşqim, canım, gözəl insan. Bəli. Mehman çox gözəl insandır, əvəzsiz dostu. Var ol Mehman, sağ ol əzizim. Bəli. Mən buradan yenə də təşəkkür edirəm. Arzu xanım bizə bir bu karantin dönəmində çox nağıllar tapırdı, göndərirdi və biz o nağılları yazırdıq. Balaca dostlarımızı darıxmağa qoymurduq. Səsləndirirdik. Hər zaman balaca dostlarımızın yanında olduq. Heç vaxt da çəkilmədik qırağa. Yenə də nə qədər davam eləyəcək, yenə də biz onlarlanıq, onların yanındayıq. Darıxmağa qoymayacaq. Onlar da bizi izləsinlər. Bəli. İlhamə xanım, istərdim bundan danışaq da, yəni teatrın pandemiya dönəmində fəaliyyətindən, onlayn fəaliyyətindən. Pandemiya dövründə bizim teatrımız demək olar ki, dayanmadan işlədi. Sözün əsl mənasında dayanmadan işlədik. Nağıllar yazdıq, şeirlər yazdıq, tamaşalarımız getdi onlayn. Yəni biz dayanmadıq, işlədik. Pandemiyadan əvvəl də bizim teatrda tamaşalar təhvil verdik. Məşqlərimiz gedirdi. Və nəzərdə tutmuşduq ki, bu sezonun sonuna qədər tamaşa təhvil verəcəyik. Yeni tamaşa götürüb işləyəcəkdi. Yenə İntiqam müəllim Cəlil Məmmədquluzadənin ölülərini. Çox təəssüflər olsun ki, belə bir hadisə baş verdi və yəni başlaya bilmədik. İnşallah, inşallah yeni sezondan əminik ki, bu bəladan qurtaracağıq və işimizə qaldığımız yerdən davam edəcəyik.
İnşallah. Təbii ki, nəinki ölkə teatrları, hətta mənim xəbərim, məlumatım var ki, yəni dünyada olan teatrlar hələ fikirləşirlər ki, sentyabr ayından necə fəaliyyətə başlasınlar ki, bu koronavirüsdən qorunsun və hətta bəzi teatrlar, Londonda olan teatrlar bəzi bir yəni bəzi şeylər düşünürlər ki, yəni teatrlarda necə çalışsınlar da skamyaları azaldırdılar, təhlükəsizlik qaydalarına daha çox riayət olunmaq üçün və aktyorlar məsafə, amma təbii ki, bu balet teatrlarında, opera və balet teatrlarında mümkün olmaz. Rəqs kollektivlərində mümkün olan bir şey deyil. Çünki onlar qarşılıqlı təmas əsasında oynayırlar. İlhamə xanım, bu karantin müddətində daha çox İlhamə xanım nə üçün darıxdı? Kimin üçün darıxdı? Əli əzizim, karantin dönəmində kollektivim üçün çox darıxdım. Çox darıxdım. Baxmayaraq ki, biz tez-tez görüntülü görüşürük. Amma yenə də darıxdım onlarla canlı görüş üçün çox darıxdım. Tamaşaçılarımız üçün çox darıxdım. O kiçik tamaşaçılarımız üçün çox darıxdım. Onlarla işləmək böyük zövqdür. Serialdakı kollektivim üçün çox darıxıram. Çox, çox sağ olun. Biz bu yaxın günlərdə Rövşən müəllimlə məni dəvət elədiniz. Gözəl insanı, gözəl rejissoru, peşəkar insanı daim var olsun Rövşən müəllim. Mənim çox böyük hörmətim var. Gözəl insandı, gözəl rejissordu. Onu gördüm. Çox sağ olun. Mən sizə ATV telekanalına çox təşəkkür edirəm ki, yəni gördüm və çox yaxşı oldu mənim üçün. Serialdakı kollektivim üçün çox darıxıram. Çox istəyirəm ki, çəkilişlərimizin başlasın, davamlı olsun. Bunların hamısını çox istəyirəm. Mən yenə deyirəm, kollektivlərimi çox darıxdım və çox istədim. Bəli. İlhamə xanım, Bəli. ümumiyyətlə Flora xanım yazıb bizə, onu da salamlayacağım Flora xanımı. Həqiqətən Flora də sizin xanım, gözəl sözünüzdə insan. insanların hamısına, yəni tək-tək, inanın Onun da. dostlarımdır bu teatrda, yəni rəhbərlikdən tutmuş, yəni orada olan bütün kollektivə qədər və həqiqətən də bu teatr Bu teatrın bütün kollektivi çox istiqamlıdır. Yəni, həqiqətən Çok də çok. Flora xanımı salamlayıram. Canım bəli, benim Flora xanım. Gözəl insan. rica Əzizim. Çok güzel benim kolektifim güzel. Nece hoşbaxt insanım ki benim bu cür güzel kolektifim var. Sözün əsli bəli. mənasıdır Əli. O her insana nəsib olmur. O cür Təbii. kolektif, o cür insan var. Doğrudan biz her zaman birbirimizin yanında olmuşuq. Baxmayaraq karantindəyik, evdəyik ama birbirimizin yanındayıq, birbirimize dəstəyik. Çok Bəli. güzel İlhamə xanım, kolektif. həqiqətən də Bakı Uşaq Teatrı və indiki yeni adı, yəni Bakı Uşaq və Gənclər Teatrı çox əziyyət çəkib. Çünki binasızlıqdan, mən yadımdadır, o vaxtı teatr Nəsimi bazarının yanında yerləşirdi. Hətta Bəli. tələb ikən mən orada səhnəyə çıxmışdım. Teatr festivallarında tamaşalar oynamışdım mən də zaman-zaman. Yəni, Gözəl teatrı çox əziyyətini görmüşəm. Yayın istisində, qışın soyuğunda. Bir də hələ demək olmaz Bəli. ki, bu teatr, yəni özünə məxsus binası var, özünə məxsus şəraiti var. Xeyr, yəni hətta orada rəhbərliyinizin otağı var. O otaqda aktyorlar rəhbərdən daha çox yəni olur. Həqiqətən də bu teatr amma ortalığa iş qoyur. Yəni bu teatr əziyyət çəkir və teatrın kollektivi əziyyət çəkir. Yəni Bəli. Bilirəm ki, sizin də əziyyətli günləriniz çox olub. Yəni bir növ daşınan teatr olmuşsunuz. Yəni təbii ki, teatr yəni bir binada yerləşməyib. Yəni əziyyətlər çox olub. İstərdim Çox, bunlardan çox. danışaq, teatrın əziyyətindən, kollektivin Bəli, əziyyətindən. bizim teatr çox böyük əziyyətlər çəkibdi. Yersizlikdən, binasızlıqdan. Lap əvvəllər teatrımızın binası bulvardaydı. Və oradan o binanı söktülər. Biz gəldik Nəsimi bazarının
yanında Sarabski adlı mədəniyyət evində yerləşdik və oradan da biz köçdük. İndi hal-hazırda Qaraçuxum qəsəbəsində mədəniyyət evində yerləşirik. Çox darısqaldı yerimiz. Demək olar ki, iki otaq veriblər. Bu qədər aktyor sıxışıb bir yerdə otururuq, bir yerdə geyinirik, qrimlənirik. Yəni yerimiz çox dardır, çox əziyyət çəkirik. Teatrın binası olar, aktyorların qrim otağı olar. Biz onu görməmişik hələ. İnşallah əminik ki, yaxın vaxtlarda bizim də binamız olsun, normal yerimiz olsun, normal şəraitimiz olsun. Yəqin ki, bu haqda bizim nazirliyimiz eşidir və bizə də yer ayıracaq. Biz bunu inanırıq və əminik. Bəli, İnşallah. bəli, inşallah, inşallah. Və bizə istərdim yazılan mesajlardan oxuyum. Bizim əzizimiz Arzu xanım yazır ki, Arzu Soltan yazır ki, zəhmət olmazsa İlhamə xanımla sonuncu quruluş verdiyimiz Qırmızı Papaq tamaşasından danışın. Yəni, inşallah ki, karantin bitsin, təbii ki, bütün balacalar gəlib baxa biləcək. Elə son tamaşalardan İnşallah. istərdim danışaq, həm Qırmızı Papaqdan və digərlərindən. Daha çok sağ ol Arzu Öpürem azizim. Kırmızı papağı yaxşı yadıma saldı. Sonuncu bəli, mən təhvil verdim ve ondan da karantina getdim. Kırmızı papağı tamaşası çok maraqlı tamaşadır. Rəngarəngdir. Tamam farklı bir üslubda işlemişim Ali. Uşaqlar için çok maraqlı bir tamaşadır. Ve herkes çok sevdi. Aktörlerimiz çok sevdi. Çok beğendiler aktörlerin özleri ki nece güzel biz burada bu tamaşada oynadık. Eminim ki inşallah karantin bitsin. Yeni sezondan biz o tamaşanı balaca tamaşaçılarımıza nümayiş etdirək. Çok maraqlı İnşallah. tamaşaydı. Ve bizim repertuarda çok güzel maraqlı tamaşalarımız var. Elə Arzu Xanımın özünün yazdığı Əyri Qulaq tamaşası. Mən quruluş vermişəm. Demək olar ki, repertuarda neçə ildir ən çox işlənilən, oynanılan tamaşadır. Tamaşaçılarımızın çok sevdiği tamaşadır. Balaca tamaşaçılarımız çok sevir, beğenir. Sonra Sehirli Tütək tamaşamız çok güzel. Natiq müəllim oynuyor bizim güzel aktörümüz. Güzel insan. Natiq müəllim oynuyor orada. Tofiq İskəndərli oynuyor orada. Əzizimiz Tofiq. Güzel insan, güzel aktör. İllüzyonist. Bəli, Bəli, o bəli. Güzel sonra insan. bəli, Mehman oynuyor o tamaşada. Əvəzsiz aktörümüz. Elə Flora xanımın özü oynuyor. Niyaz Qasımov mənim əzizim, canım. Könül xanım oynuyor orada. Gülər oynuyor. Çox gözəl bir ansambl var orada. Çox gözəl tamaşadır. Çox çox təşəkkürlər İnşallah. olsun. İnşallah Karantin. İnşallah gelip biz de izleyelim inşallah. Çox xoş olar Əli. Çox xoş olar əzizim. Gözəl insan. İlham Hanım ve Əcəb. sevgi Türkiye tamaşası Mehman Bey yazıp bize hatırladı. Hansı tamaşa? Sevgi Şimşek'i. Ay, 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 ey mehman. Sen beni kömrəldirsən, ağlayacağım. Sevgi Şimşek doğrudan güzel tamaşa. Çok. Bəli. Rövşən Ağayev'in müəllifi Rövşən Ağayevdir. Allah ona gəni gəni rəhmət eləsin. Bizim gözəl aktrisamız Güçlərin həyat yoldaşı. Quruluş Bəli. verib bizdə İntiqam müəllim festivala çıxdı. Türkiyədə getdi. Çox bəyənildi. Çox gözəl qarşılandı. Sevgi Şimşəyi, Gülər Ləzgiyeva və Mehman Piriyev oynuyor. Espadon oynuyorlar. Əli lazımdı onu görmək səhnədə. Necə oynuyorlar, necə gözəl yaradıblar. Bəli. Ədalət oynuyor bizim aktyorumuz, gənc aktyorumuz heykəli.
tamaşaçılar dəhşətə gəlir. Tamaşanın sonunda sən demə bu insan imiş burada dayanır. Bir saat 10 dəqiqə o insan necə dayanır orada, necə gözəlsin tamaşamızdır. Bizim Bəli. ümumiyyətlə çox gözəl tamaşalarımız var. Repertuarımız Bəli. zəngindir. Bəli İlhamə Çox. xanım. Məhz sizin teatra baxanda, yəni bu deyimə bir daha əmin olursan ki, teatrı təmənnası sevmək lazımdır. Yəni Bəli. teatr ola bilər ki, teatrda maddiyat az olsun, amma teatrı hər insan sevə bilməz. Teatrda Bəli. ömrünü, dəqiqələrini və həqiqətən də teatr verə bilməz. Və Bakı Uşaq və Gənclər Teatrına baxanda, onun kollektivinə baxanda buna bir daha əmin olmaq olur. Bəli. Bəli, doğrudan bizim kollektivimiz təmənnası sevir teatrı, sənəti. Çox təşəkkür Bəli. edirəm. Mən o cür kollektivim var. Necə gözəl insanlar. Sovqat xanım var, bizim gözəl aktrisamız. Yaşlı insandır. Çox gözəl. Enerji doludur. Mənə Xəzər izləmə müəllim. aldım. Sovqat xanımı Buğlama serialında görmüşəm Sovqat xanımı. Bəli, Çox bəli. xarakterik bir siması Çox var. gözəl siması var. Çox gözəl aktrisadır. Xəzər müəllim bizim Gəncəli yeni bizim kollektivə qarışıb. Demək olar ki, çox xoşbəxtdir. Çox şadıq ki, bizlə işləyir Xəzər müəllim. Əli Qulu müəllim, Əli Qulu Səmədov. Çox gözəl Səmədov, aktrisadır. bəli. Gözəl insan var olsun. Bizlə işləyir, bizlə çalışır. Gör nə qədər gözəl insanlar, gözəl aktyorlar var bizim kollektivdə. Valla İntiqam Sultan çox xoşbəxt insandır. Çox xoşbəxt insandır Bəli. ki, onun bu cür kollektivi var, bu cür gözəl insanlar var. Rauf Hüseynli var, bizim teatrın aktyoru, teatrın montajoru, teatrın grafikasını yığan, nə bilim, teatrın yükünü çiynində daşıyan çox istedadlı, gözəl insan. Təsəvvür edirsiniz. 2 dəqiqənin içində Rauf bunu eləmək lazımdır. Yüksək səviyyədə onu eləyəcək. Və bu Bəli. cür bizim aktyorlarımız var. Bu cür bizim Bəli. kollektivimiz var. Niyaz Qasımov. Azərbaycanda 5 gözəl aktyor varsa, bəlkə də 5-i Niyazdır. Mən belə düşünürəm. Könül yoldaşı çox gözəl aktrisamız. İstedadlı. Mən vallahi yine deyirəm, nə yaxşı ki mən bu kollektivlə işləyirəm. Bu cür gənc qızlarım gəlib, oğlanlarım gəlib. Çox gözəl istedadlı. Zeynəb var. Çox istedadlı aktrisam, gözəl aktrisa. Yeni gələn aktyor, aktrisalar var. O qədər sevirlər teatrı. Alışıb yanırlar. Səhnədə o insanlara nəyi deyirsən onu da eləyirlər. Çox gözəl uşaqlar və aktyorlardır. İstedadlı, Bəli. qabiliyyətli, əxlaqlı, çox gözəl kollektivim var. Bəli. Çox gözəl ve İlham xanım, həqiqətən də kollektivinizi o qədər çox sevirsiniz ki, hamının adını istədiniz çəkirsiniz tək-tək. Ve bizim əziz dostumuz İlham Əsədov, Gənc Tamaşaçılar Teatrının aktyoru ve o teatrı həqiqətən geniştim. O yazıb bizə, o yazıb ki, mən bu teatrla 2019-cu ildə Kalmıkiya'da olmuşam festivalda və o Bəli, teatrın zəhmətkeşliyini mən o festivalda görmüşəm, qastrol səfərində olanda. Və mən bilirəm ki, Bakı Uşaq və Gənclər Teatrı ən çox festivallarda dəvət alan teatrdır. bəli, doğru deyir. Respublikamızın əməkdar artisti, Kalmıkiyanın əməkdar artisti İlham Əsədov, gözəl insan, dostum, əzizim. Öpürəm İlhamı. İlham çox dəyərli dostu. Bəli. Biz bərabər bir yerdə Kalmıkiyada festivalda olduq və mən orada gördüm ki, İlham nə qədər sevilir. İlham nə Bəli. qədər sevilir. Mən sizi inandırım. Bütün Kalmıkiyada uşağından tutmuş qocasına qədər İlhamı sevirdi.
necə onu alqışlayırdılar, necə gəlirdilər onunla görüşürdülər. Ayaqda alqışlayırdılar İlhamı. İlham gözəl insandı. Mənim elə ilk teatr fəaliyyətimə, iş fəaliyyətimə mən Gənc Tamaşaçılar Teatrında başlamışam. Üniversiteti bitirdim və təyinatla mən gəldim Gənc Tamaşaçılar Teatrına. Eşq olsun o teatra, oranın kollektivinə, gözəl insanlarına. Var olsun, ümumiyyətlə sənət insanlarına eşq olsun, teatr aktyorlarına eşq olsun. Nə yaxşı ki, Azərbaycanın belə gözəl sənəti və mədəniyyətli teatrları var, teatr Bəli. aktyorları var. Bəli. İlhami xan, bizi izləyənlər sırasında mənim əziz dostum Cava. Mən ona həmişə Cava deyirəm, müraciət edirəm. Cavanşir Məhərrəmov var. O yazıb ki, İlhami xan, məni nə vaxt ştata götürürsünüz? Canikim, canım hayatım. Cavanşir öpürəm səni əzizim. Sentyabrda inşallah. Ama söz ver ki özünü yaxşı aparacaqsan. Əli. Cavanşir o qədər gözəl insandı. O qədər istedadlı oğlandı. Cavanşir dostu, əziz insandı. Qəlbdən sevilen insandı. Cavanşirlə bir saniye yorulmazsan, bir saniye darıxmazsan, Cavanşir harda varsa orada bir hoş aura var, bir şənlik var, bir huzur var. O kadar hoşdu ondan yola çıkmak, ondan bir yerde olmak, işlemek, eyni zamanda sahnede tərəf müqabili kimi. Çok istedadlı ve çok güzel insandı. İnşallah Cavanşir sentyabrdan gəl. Tabii ki intiqam mənim verəcəyim bu qərarı. Ama yine ben danlanaram. Gel sen iştahı götürək. İlhan Hanım, təbii ki sizinlə teatrdan, ümumiyyətlə sənətdən saatlarla danışmaq olar, nəinki sizinlə və həqiqətən də sənəti sevən hər bir insanla. Və mən istərdim ki söhbətimizi artıq gətirək seriallara, film həyatınıza. Çünki siz təkcə teatrda həm rejissor, həm də aktrisa kimi çalışmırsınız və sevilən seriallarda və ən əsası çox yaxşı oldu ki, bu siz ən səviyyəli seriallarda və ən necə deyərlər, bu sahədə tanınan rejissorlar, yəni Rövşən Taxla çalışdınız və təxminən Rövşən müəllimin 3-4 serialında çəkildiniz. Dört serialında, dördüncü serialda. Bəli. Hal-hazırda Yuxu kimi serialıyla Firəngiz obrazı ilə tamaşaçıların görüşünə gəlirdiniz ki, pandemiya karantin başladı və serialın çəkilişləri dayandı. Ümumiyyətlə, Bəli. Rövşən İsaqla nə vaxtdan tanışlığınız nə vaxtdandır və Rövşən, yəni siz, Rövşən müəllim sizi necə dəvət etdi seriallarına? Yəni kim vasitəçi oldu? Ümumiyyətlə, İndi o ben size... sizə necə gördü Rövşən müəllim? Mən sizə deyim, 2010-cu ildə Pərvanələrin Rəqsi serialının çəkilişi başladı. Rövşən müəllim, gözəl insan, əvəzsiz rejissor, əvəzsiz insan. Bəli, Arzu Soltan bizim əzizimiz, orada senarist idi, Pərvanələrin Rəqsinin senari müəllifi. Və Arzu xanım təklif eləmişdi ki, bəs mən Nazı obrazına və dəvət elədilər. Proba, kastinga bəyənildim, seçildim. Çox sağ olsun, təşəkkür edirəm hər zaman Arzu xanıma, İntiqam müəllimə ki, məni o cür gözəl insanla tanış elədilər. Rövşən müəllim kimi gözəl insanla. Və biz Rövşən müəllimlə Pərvanələrin Rəqsində işlədik. Sonra sonuncu fəsil, sonra Vicdan Haqqı, indi də Yuxu kimi. Mən çox xoşbəxt aktrisayam. Mən keçən dəfə atölyədə canlı yayımda biraz danışmağımda mənim Azərbaycan dilimdə biraz problemlər olur. Bəli, sizi baxanda bir hiss elədim. O yüzden mən nasıl bir gərbə söz demiştim, Rövşən müəllim güldü.
ve düzeliş verdi. Doğrudan da mən çok xoşbəxt aktrisayım ki, mən Rövşən İsaq kimi dahi, güzel, istedadlı, peşekar bir rejissordan işləyirəm. Mən çok xoşbəxtəm. Buna göre mən Tanrıma çok teşekkür ederim. Ne güzel ki mən Rövşən müəllimi tanımışam ve onlarla işləyirəm. Çok hoşbəxtəm. Bəli. Bəli. Respadov Baxın, işləri var. bəli. Rövşən müəllimin bir neçə serialında çəkilmişsiniz. Hansı serialdaki obrazınız sizə daha yaxın olub? Ümumiyyətlə, onu daha çox sevmişsiniz, onu unuda bilməmişsiniz, bir müddət onun təsirindən çıxa bilməmişsiniz. Əli əzizim, hamısı mənə çox yaxındı, çox gözəldi obrazlarım. Hamısını sevirəm. Amma Vicdan haqqındakı obrazım çox mənə yaxın idi, çox sevdim o obrazı. Hamısını sevirəm, hamısı gözəldi. Frəngiz nə qədər gözəl obrazdı. Tipik Azərbaycanlı qadınıdır, oğlunu sevir. Ailəsini sevir. Çox xoş bir obraz, çox gözəl obrazdır. Amma vicdan haqqındakı Zərifə obrazı mənə daha yaxın oldu. Sevdim. Bəli. Ümumiyyətlə İlhamə xanım Bəli. o biraz yəni aktrisaya yaxın olur, yoxsa aktrisa öz peşəkarlığı ilə obrazı özünə yaxın edir və onu tamaşaçıların obrazı gördüyü kimi təqdim edir. Yəni bu ümumiyyətlə necə olur? Əlbəttə ki, aktrisa aktyor obrazı sevdirir tamaşaçıya. Rolun böyüyü kiçiyi olmur. Aktyorun böyüyü kiçiyi olur. Üzərinə düşən xırda bir rolü aktyor o qədər böyük, geniş tamaşaçıya çatdıra bilər ki, və oynadığı o xırda az epizod heç vaxt yaddan çıxmaz. Yəni aktyor tamaşaçıya obrazı çatdırmalıdır, obrazı yox, aktyor obrazı canlandırmalıdır. O qədər gözəl oynamalıdır ki, tamaşaçı sevsin onu. Cövdəti oynayır Niyaz Qasımov. Tamaşaçı nə qədər sevir. Mənə xaricdən dostlar var, yazırlar, deyirlər ki, bu nə oğuldu sən tərbiyə eləmişsən. Amma eyni zamanda deyirlər ki, necə gözəl aktyordur, necə gözəl oynayır, necə yaradır bu obrazı. Təbii ki, bütün bunun hamısını Rövşən müəllimin süzgəcindən keçir. Rövşən müəllim eyni zamanda yazır, Rövşən müəllim yazır və Rövşən müəllim aktora o qədər gözəl başa salır xarakteri. O insandan işləmək zövqdür də, zövqdür. Bəli. Bəli. İlhamə xanım, Bəli. istərdim hal-hazırda bizi izləyən və bizə yazan dostlarımızı salamlayım bir daha və Cavanşir təşəkkürünü bildirir mənə, sağ olsun. Təbii ki, 2009-cu ildən bu sahədəyəm və teatr şurasları bitirib televiziyaya gələn və jurnalist kimi hər zaman çalışmışam ki, teatr sənət adamlarına xüsusi qayğı və xüsusi rəğbət bəsləmişəm və çalışmışam ki, bunun davamlı şəkildə edim və bizi izləyənlər sırasında mənim əziz dostum Türkiyədə Kinematoqrafiya İttifaqının sədri Kıvanç Tərzioğlu izləyir hal-hazırda mənim və siz bilirsiniz ki, mən mart ayından bu günə qədər həftə içi 3 gün Türkiyənin çox məşhur, çox sevilən istər serial ulduzları, istər onların müğənniləri, onların Yeşilçam ulduzları, yəni çox məşhur sənətkarları ilə həqiqətən də böyük sənətkarları ilə mən canlı bağlantılarım olur və hal-hazırda o sənətkarlardan biri də bizi izləyir. Nesli Özsoy, Türkiyənin çox məşhur, bir zamanların çox məşhur müğənnisi və hal-hazırda da fəaliyyətini davam etdirir. Və həqiqətən də hamını salamlayıram, istər Türkiyədən bizi izləyən əziz dostlarımı, istər sizin kollektivinizi, istər də öz izləyicilərimi. Yəni təbii ki, sizin Bəli. izləyiciləriniz hal-hazırda mənim izləyicilərim olur.
Bəli, mən də bütün izləyicilərimizi salamlayıram. Hamısına tək-tək təşəkkür edirəm. Nə yaxşı ki, bizim izləyicilərimiz var. Nə yaxşı ki, varlar. Minnətdaram hər birinə. Tamaşaçılarımızın hər birinə minnətdaram. Yaxşı ki, onlar var ki, biz də varıq. Və eyni Bəli. zamanda Əli, sən əvəz olunmaz insansan, əzizim. Peşəsinin peşəkarı, işinin peşəkarı. Bəli, sən doğrudan da çox böyük işlər görürsən. Sən sənətə çox böyük qiymət verirsən. Sənət işçilərinə, teatr işçilərinə, teatr aktyorlarına, bütün aktyorlara qiymət verirsən. Səni mən izləyirəm. Və mənim çox böyük hörmətim var sənə. Mən səni çox istəyirəm əzizim. Allah sənin o gözəl balalarını xoşbəxt eləsin. Çox Sağ ol. dəyərli insansan. Sən mənim üçün çox dəyərli insansan. Var ol hər zaman. Sağ ol Mən İlhami Hanım. Sen de nə bu yaxşı ki, söz. səni bir gözəl insan tanımışam. Sözün Çok sağ əsl ol. mənasında gözəl insan. Sağ olun. Hakikaten de tabii ki bu hoş fikirleri ben de sizin ünvanınıza deyirəm ve bu karşılıklı çok sağ olun, çok minnettarım size. Çok İlhami sağ olun Hanım, əzizim. Bəli. bu serialda hal-hazırda yani kulminasiya nöqtəsinə çatmadı da serial. Çünki yeni başladı, hələ tam Bəli. getməmişdi. Yəni, onun üçün hadisələr yarımçıq qaldı. Ümumiyyətlə, hadisələr təbii ki, bu pandemiya dönemi olduğundan Bəli. hadisələr yarımçıq qaldı. İstərdim bundan Bəli. danışaq. Serial nə vaxt başlayacaq? Məlumatınız var mı? Ümumiyyətlə, nə kimi ssenaridə dəyişiklik olacaq mı, yoxsa yox? Bundan danışaq. İnşallah sentyabrda tək bu beladan qurtarsın, bütün dünya qurtarsın və sentyabrda biz inşallah efirdə olacağıq. Çəkilişlərimiz gedirdi, davam edirdi. Yəni iyun ayının birindəki karantin götürüldü. Biz başladıq çəkilişlərimizə və yenidən vəziyyət belə gətirdi. Karantin verdilər, dayandıq. Yəqin ki, karantin bitən kimi biz çəkilişlərimizə başlayacağıq və efirdə olacağıq sentyabrdan. İnşallah bizim tamaşaçılarımız gözləyir. Çox istəyirlər ki, bu serial davamı efirə geçsin. Gedəcək də inşallah. Amma ssenaridə dəyişiklik bunu Rövşən müəllim bilir. Çox güman ki, onlar dəyişiklik yox, məncə olmaz. Yenə də Rövşən müəllim bilər, dəyişikliyi olacaq, olmayacaq. Amma serialımız Allah yaxşılıq qismət eləsin, gözəllik qismət eləsin. Sentyabrdan efirə gedəcək. Bəli, İnşallah. inşallah. İlhami xan, ümumiyyətlə xasiyyəti dəyişkən olan insanlar olur da həyatda hamının qarşısına yəni rast gəlir. Hamıya təbii ki bu insanlar məlum olur. Ümumiyyətlə xasiyyəti dəyişkən insanlardan çəkinmək, onlardan qorxmaq lazımdır mı? Xasiyyət bəli. İnsanlar, mən xarakterli insanları çox sevirəm. Xarakterimdə, mən xarakterim, dapustim, mən çok pis bir adamam. Bu benim xarakterimdir, değişmirəm. Mən buyam da, mən yaxşıyam da, pis ola bilmirəm. Bu da benim xarakterim. Yani ama değişen insanla tabii ki korkmak lazım. Mən belə düşünürəm. Xarakteri dəyişən insan. To yaxşıdır, to pisdir. Ya yaxşıdır, ya pisdir bilmirsən. Tuta bilmirsən ki, bu necə adamdır? Ona görə bəli, qorxmaq lazımdır. Ama bəli. Aha, deyin. Ama xarakterli insan, mən sevirəm xarakterli insanlar. Xarakteri. Bu belə xarakterdadır. Pisdir, pis kimi qəbul edin və bəli, hörmət edin. Bu xarakter budur. Dəyişməzdir. Amma ne bileyim, to yaxşı olum, to pis olum, onda da qorxmaq lazımdır. Bence. İlhami Hanım'ın elinde imkan olsaydı neyi değişirdi hayatında?
Birden yaxşı olur, birden pis olur. Bilmirsən necədir, tuta bilmirsən. Bununla necə ünsiyyət qurasan? Yaxşıdır, yaxşı ünsiyyət qurasan, pisdir, pis ünsiyyət qurasan. Yəni tutmaq olmur da. İlhamə xanım, elinizde imkan olsaydı neyi değiştirdiniz hayatınızda? Çok şey değişerdim Ama inanırım ki xasiyyətinizi değişmezdiniz. Yok, xasiyyətim değişmezdi. Çok güman ki değişmezdi. Xasiyyətim elə necə varsa elə də qalardı. Değişmezdi, yok. Ama bazı şeyler değişerdi. O da... Tabii yani elə bir imkan düşsün elinize ama bazen insanın eline o imkan hiç vaxt düşmür. Ha, bana hiç düşmedi. Düşmedi. Neyse değişir. Ya da değişmeye alınmır ben de. Cesaretim yoktu bilmiyorum. Neyse alınmır. Bizi hal-hazırda izleyenler sırasında benim aziz dostum ve bilirim sizin de dostunuzdur Elçin İmanov. Musiqili teatrın aktörü Elçin Bəli, Bəhramoğlu. O sizi ve bəli. dostlarımızdan xahiş edirəm ki ürək atmasınlar. Çünkü bizim canlı yayımız dona bilər, Bəli. sonlana bilər. Atmasınlar. Elçi müəllimi salamlayıram. Çox təşəkkür edirəm. Bizi izləyir. Gözəl insan Elçin müəllimdən biz Pərvanələrin rəqsində bir yerdə oynamışıq, tərəf müqabil olmuşuq. Əhməd doktor oynuyordu. Uğurlar arzulayıram Elçin müəllimə. Var olsun. Bəli. İlhamə xanım, ümumiyyətlə nə vaxtsa istəmişsiniz teatrı tərk edərsiniz, teatrdan gedərsiniz. Belə bir hal yaşamışsınız mı? Yox, əli heç olmadı. O elə bir şey olmadı ki, mən teatrda gedim ya teatrı tərk edeyim. Yox, olmadı. Mən teatrı çox sevirəm. Çox bağlıyam teatra, sənətə, işimə, sənətimə çox bağlıyam. Mənə elə gəlir ki, həyatda teatrdan başqa mənim heç nəyim yoxdur. Mən bu belə düşünürəm. Stimul Teatr. mənbəyidir təbii ki. Bəli, teatr mənim üçün hər şeydir. Bak, bu neçə vaxt evdəyik. İnanırsınız nə qədər darıxmışam teatr üçün, səhnə üçün, kollektivim üçün çox darıxmışam. Səhnəyə çıxardıq. Məşqlərimiz devam edərdi. Çox istəyərdim. Çox. İnşallah ve İnşallah. həqiqətən de yani kalbinde tiyatro sevgisi olan insanlar hamısı hal-hazırki de dönemde tiyatrodan söz düşende içlerinde büyük bir ah çekirler. Çünkü yani tiyatro sevmeye lazımdı ki onun için darxasan. Yani ama Ben... mesela kinonu tiyatrodan üstün tutanlar olur zaman zaman ki tiyatro terk edirlər. Yani tiyatrodan gelirler ve neçə il çalışdılar teatrı tərk edirlər ve İlhamı Xan ve hatta bilirəm ki bizim çox sənətkarlarımız var ki teatr onların en pis anlarında teatr onların en yaralı vaxtlarında məlhəm olub onlara. İstər Evet. ailə həyatları uğursuzluq yaşayanda teatrı seviblər karşı cinsə olan sevgilerini teatra verirler. Yani belə anlar olur ve ümumiyyətlə İlhamı Xanım tabii ki rejissordur. Tabii ki Bakı Uşaq ve Gənclər Teatrının baş rejissordur. Ne vaxtsa isterdi mi öz hayatını teatrda oynasın ya kiməsə belə bir obraz versin ki İlhamə xanımın nelerse olsun tamaşada. Əli, əzizim. Geçen. Çox
istəyərdim. Amma mənim o qədər də rəngli bir həyatım olmayıb, deyim ki, rəngarəng həyatım olub. Mənim elə həyatımda ən gözəl rəng olan teatrdır da. Yar ki, belə teatrdır mənim həyatımda. Əlbəttə istəyərdim, istəyərdim ki, hansısa bir tamaşada görüm ki, bu mənəm. Bəlkə də görmüşəm. Filmlərdə də, teatrda da, tamaşada da görmüşəm və demişəm ki, necə də mənim taleyimə oxşuyor. Mənə bənziyir, mənim həyatıma bənziyir. Ben istəyərdim, çox istəyərdim. Bəlkə də heç istəməzdim. Bəli. Heç bir obrazı da yox, ben istəməzdim. Rəngsiz bir həyat. Yo, elə deməyin. Təbii ki, mən bilirəm ki, siz zarafat edirsiniz və həqiqətən də sizin elə həyatınızda olan o dostlarınız, o kolektiviniz elə sizin Var həyatınız olsun. bir Bəli, rəng. bəli. Həqiqətən də Bəli. sağ olsunlar. Baxın, necə vəfalı insanlar, necə vəfalı dostlardır ki, hələ də bizi tərk etməyiblər, hələ də bizi izləyirlər. Baxın, yəni Kolektivime can xanım sağlığı, başlayıram karşılarında. Çok güzel insan. Zəka Ziya, Vüsalə xanım, Ofeliya xanım, Oy, benim Emin azizlerim. Nisa xanım, Azizlerim. yəni sizin Nisəni teatr. salamlayıram. Nisə mənim əzizim. Mənim köhnə qonşum olubdur Nisə. Nisə əzizim, sən Allah var eləsin. Babalarını Allah xoşbəxt eləsin. Mən çox istəyirəm. Nisəgilin ailəsini çox istəyirəm. Var olsunlar. Gözəl insanlar. Anasına salamımı çatdır Nisə anaya. Nə yaxşı ki, sizi də tanımışam. Var olun. Əli, mənim işlədiyim zəkat çox sağ ol əzizim. Gözəl aktyorumuz, gözəl insan yeni gəlib bizə çox istedadlı oğlandı, çox gözəl insanım. Ümumiyyətlə bizim kollektiv doğrudan dəyərlidir. Və gələn insanlar da yenə deyirəm ki, İntiqam Soğuk'dan çox bütün direktorlara baxanda çox xoşbəxt direktordur. Niyə görə onun teatrına gələn aktyorlar da necə deyim, Zəhmət bizə keçdi. oxşuyur. Ha, bizə oxşuyur. Başlayır o teatr strukturuna uyğun gedir. Yəni xarakterinə uyğun gedir. Hər biri gəlir və çox dəyərli, gözəl uşaqlar gəlibdir. Son dönəmdə gələn aktyorlar çox o köhnə saslar deyirik də biz heyətimiz, yəni əvvəl işləyən hər biri, bizim çox gözəl kollektivimiz var, bizim çox gözəl rəssamımız var, Sevda xanım, teatrımızın rəssamı. Demək olar ki, teatr rəssamlarının içində bəlkə mən onu birinci hesab edirəm. O qədər dəyərlidir, o qədər gözəl, istedadlı, qabiliyyətlidir. Bizim texniki işçilərdən tutmuş, müdiriyyətə qədər hamısı gözəldir. İnsan olaraq. İntiqam müəllimin gözəl bir sözü var. Mənə peşəkar insan lazımdır. Peşəkar insan kim peşəkar olsun? Doğrudan da hər biri peşəkar insandır. Çox gözəl gəlirlər. Əxlaqlı, ədəbli, çox yaxşı uşaqlar gəliblər. Və köhnə saslar da çox daha əvəz olunmazdılar. Çox gözəl kollektivim var. Çox. Bəli. Nə yaxşı ki, varlar. Bəli. İlhamə Bəli. xanım, biz Bəli. nə qədər çalışsaq ki, seriallardan, filmlərdən danışaq, görün hər ikimizin teatrda olan sevgisi o qədər çoxdur ki, biz yenə də qayıdırıq gəlici teatrın Bəli. üstünə. Və bir seriallarda da teatr aktyorları oynayır da, Əli. Bəli. Gedir, Bəli. dəvət alınır. Ki İlhamə xanım, Rövşən İshaqın fərqliliyi ondan ibarətdir ki, Rövşən İshaq yeni simalar gətirir seriallara. Hər yeni serialında onda yeni simalar olmalıdır və yeni simalar ulduz səviyyəsindən gəlir. Yəni necə Bəli. deyərlər, çox sevilir və həqiqətən də bu cür serial çəkən rejissor yəni çox azdır. Yəni Bəli. bizim yəni bu
yəni sahədə. Və Elçin bəy Bəli. yazın var, sual verim. Əlbəttə, kimin sualı varsa yazsın. Buyursunlar. Əlbəttə, Rövşən müəllim çox peşəkar və gözəl rejissordur. Doğrudan. Mən brend rejissor deyərdim Rövşən müəllimə. Doğrudan. Rövşən müəllim çox gözəl işləyir. Aktyorla, serialla çox gözəl işləyir. Rövşən müəllim əvəz olunmaz insandır. Mən o qədər böyük hörmətim var Rövşən müəllimə. O qədər çox istəyirəm Rövşən müəllimi. Nə bilim, İlham Allah var eləsin. Əxmətov, çəkiliş prosesində hər hansı bir anlaşılmamazlıq olub mu? Anlaşılmazlıq. Yox, Əli, yox. Deyim ki, elə sözlər var ki, mən onu yaxşı tələffüz eləyə bilmirəm, vurğunu düz vura bilmirəm. Əziyyət çəkirlər düzdür məndən, amma o qədər gözəl Rövşən müəllimdir ki, yaxşı İlhan xanım, sizə necə rahatdır, hansı sözü deyə biləcəksiniz onu deyin. Birdən elə sözlər var ki, məsələn Azərbaycanın o koloritli sözləri var, mən onları birdən deyə bilmirəm. Və ya vurğunu düzgün vurmuram. Onda deyir ki, da sizə necə uyğundursa gəl eləyək. Çox gözəl insandır. Yenə deyirəm, aktyorla o qədər gözəl işləyir ki, o qədər xarakteri, o qədər rahat başa salır ki insana. Yarım sözündən artıq başa düşürsən ki, nə istəyir. Çox gözəl Rövşən müəllimlə işləmək zövqdür. Böyük Bəli. zövqdür. İlham Əsmə, Bəli. Elçin, bizim əziz dostumuz Elçin belə bir sual ünvanlayıb sizə və mənə ki, təbii ki, buna ən gözəl cavabı siz verə bilərsiniz. Yazıb, niyə teatrlarımız arasında əməkdaşlıq yoxdur? Niyə aktyorlarımız başqa teatrlarda olan yeniliklərdən xəbərsiz olur? Bu nədən irəli gəlir sizcə? Çox düzgün buyurdun Elçin əzizim. Ama Bakı Uşaq Gənclər Teatrı her zaman əməkdaşlıq yaradıb. Mən inandırım sizi. Yeganə teatrıq ki biz əməkdaşlıq yaradırıq. Məsəl üçün biz Nəsimi ili, Nəsimi dili festivalı elədik. Elə Elçin Məlimgilin teatrından, musiqili komediya teatrından aktyorlar dəvət elədi ora. Gəldilər onlar da. Hətta ikinci yer, üçüncü yer götürdü. Səhv salmıramsa onların aktyoru. Biz her zaman biz teatrlarla əməkdaşlıq eləyirik. Rejissor dəvət eləyirik, aktyorlar dəvət eləyirik. Bizdə oynayıblar. Məsəl üçün Məlahət xanımı biz Məlahət Əhmədovanı dəvət elədik. Elşən Zeynallı bizdə gəldi, tamaşa hazırladı. Çox gözəl tamaşa hazırladı. Haqverdiyevin Kimdir Müqəssir? Çox gözəl tamaşa, gözəl insan Elşən Zeynallıya mən çox təşəkkür edirəm. Var olsun dəyərli dostumuz, əziz insandır o bizim üçün. Bizim kollektiv Elşən müəllimi çox istəyir. Məlahət xanımı dəvət edirik. Biz zaman zaman dəvət edirik, bəli, əməkdaşlıq edirik, işləyirik. Biz her zaman yaradırıq. Ama çok təəssüflər olsun ki, başka teatrlarda bu yoxdur. Nedense yoxdur. Elə bir yaxalarını çəkirlər qırağa. Bəli, bir olmaq lazımdır. Biz hamımız bir olmalıyıq. Festival eləmək istəyirik. Məsəl üçün biz teatr olaraq dəvət göndəririk. Ki, gələn belə bir şey eləyək. Çox az teatrlar qarışır, yəni bu işə. Bilmirəm niyə. Bəli, əməkdaşlıq eləməliyik, mütləqdir bu. Bəli. İlhamə xanım, ümumiyyətlə sizin teatrda belə bir hal yaşanır mı? Məsələn, mən bilirəm ki, sizin teatrınız tamamilə qalmaqaldan, intriqalardan çox-çox uzaqdadır və hər Çok uzun, zamanda mən bəli. bilirəm uzaq olacaq. Və ümumiyyətlə digər teatrlarda olan insanlar, yəni aktyorlar təbii ki, yəni deyir ki, bəziləri deyir ki, mən hər filan aktyor yoldaşımın oynadığı tamaşaya baxdım və hansı ki obrazı mən də oynayıram, mən dublyoram, mən baxdım, onda bəzi səhvlər tutdum, bəli, bu əslində çox yaxşı bir şeydir. Bəziləri deyir ki, mənim vaxtım yoxdur, mən buna həvəsli deyiləm, mən baxa bilmirəm.
Bəs sizdə necədir? Ümumiyyətlə, aktyorlar bir-birlərinin tamaşalarını izləyirdimi? Yoldaşlarının tamaşalarını? Bəli, bəli. Bizdə demək olar ki, aktyorlarımız hamı İntriqadan çox uzaqız hələ. Bizim teatrda elə bir şey yoxdur. İntriqa yoxdur. Özbaşınalıq yoxdur. Birlik var bizim teatrda. Və əgər əskiyimizi bir-birimizə deyəndə biz heç vaxt çəkinmirik. Bəli, mənim xeyrimə deyirsiniz. Deyirsinizsə, demək mənim xeyrimə deyirsiniz. Bizdə elə şey yoxdur. Baxırıq, izləyirik. Hər birimizin lap xırda bir işində izləyirik, mütləq izləyirik və bir-birimizə dəyər veririk. Bizim kollektiv çox gözəl kollektivdir, doğrudan gözəl kollektivdir, əziz insanlardır. Biz hamımız bir-birimizə dəyər veririk. Bəli, və mən Arzu xanım yazıb ki, hətta bizim region teatrları ilə əməkdaşlıqlarımız olur. Bəli, bəli, yaxşı dedi Arzu xanım. Çox sağ olsun, bəli, region teatrlarından əməkdaşlıqlarımız olur. Biz hər bir teatrın əməkdaşlığa hazırıq, qapılarımız açıqdır üzərinə və dəvət edirik, çəkinmədən gəlsinlər. Amma nədənsə, yenə deyirəm, başqa teatrlar buna açıqdır. Niyə bilmirəm? Bəli. İnşallah ki, yeni mövsümdən yeni nəfəslə inşallah teatrlar və fəaliyyətə başlayarlar. Mən həqiqətən də teatrı çox sevirəm. Teatrsız mən də qala bilmirəm. Təbii ki, həftə sonlarımı mədəni səyahət edirdim, teatra gəlirdim. Sağ olun. Sağ olsun Elçin, çox gözəl sual qoydu. Bax, görürsünüz. Bəli, teatrı siz aktyorlar heç kimdir. Mədəni istirahat da teatrda olur. Görsə, yəni nə qədər gözəl dedim. Mədəni istirahat biz gəlirik teatrda, tamaşaçılar gəlir teatrda, dincəlir, nəyisə öyrənir. Bəli, teatr böyük məktəbdir. Bəli. Çox gözəl məktəbdir. Mən hətta digər xarici ölkələrdə olanda, istər yay fəslində, istər digər fəsillərdə məzuniyyətə çıxır təbii ki, avqust ayında biz 35 günlük. Mən indi bu il çıxmaq şərti ilə hər il hər hansısa ölkəyə gedəndə mən birinci getdiyim məkan teatrlar olur. Muzeylər yox, kino mərkəzləri yox, teatrlar gedirəm. Bağlı da olsa ən azı icazə alıb onun içərisində bir video çəkirəm və həqiqətən də teatr məkanları, teatr binaları məni daha çox cəlb edir. Ümumiyyətlə, İlhamə xanım, daha çox yuxu kimi serialında çəkiliniz dayandı. Nə kimi mesajları alırsınız tamaşaçılardan? Baxın, insanlar yazıb ki, çox darıxmışıq, yuxu kimi serialını hətta yuxumuzda görürük. Ya, bizim gözəl tamaşaçılarımız, canlarım mənim. İnanırsa Əli, tamaşaçılar hər bir yazı nə vaxt efirə gedəcək, nə vaxt gedəcək, yolda, küçədə, nə bilim, marketdə, aptekdə hansı tamaşaçı yaxınlaşır, sualı bu olur. Axı biz darıxmışıq sizin üçün, nə vaxt gedəcək efirə? Təbii ki, biz də onlar üçün darıxmışıq, amma məlum səbəbdən də bu karantinin görə biz qalmışıq. İnşallah sentyabrdan gedəcək. Biz də tamaşaçılarımız üçün darıxmışıq. Və bizim çox gözəl tamaşaçılarımız var. Ümumiyyətlə, gözəl millətimiz var. Və yaxşı ki, biz Azərbaycanlıyıq.